Cabir müəllim, atalarımızın gözəl bir misalı var. Nədir bu torpaq sevgisi? Nədir? Bir o sevginin bir izahını verin ilk öncə. Bayaq tədəcəyə sayır axanım. Ki, qaşlar müəllim, qarı kürarıyıb, təzə qarı əriyən yerlərdən bu çiçəkləri darıb. Mən bu verilişə siz bax, Allah şahidisiniz, 10 dəfələrlə xahiş eləyibdir, qaşlar müəllim. Köyün dünyasının tamaşaçıları sizi gözləyir. Uzaq məsafədir. Bizi vaxt ilə düşmən 72 bundan qabaq ana yurdumuzdan arabı salıbdır. Yolumuz bağlıdır. Ya Cənubi Azərbaycandan gəlməliyik, ya təyyarə qanatları ilə. Sözümün canındadır ki, bu çiçəkləri sırağa gün mən yığanda yenə qar soğuğun yeri qayıtdı. Yenə elə bilirsən ki, yuxulu Novruza boranlı qış gəldi. Buna baxmayaraq mən özümü bu işdə möhkəm köhləmişdim. Dedim mən tamaşaçı qarşısına çıxıram. İstixana gülləri ilə getsəm bu mənim ürəyimdən olmaz. Qoy qar əridiyi yerdən yerin yaxasını təzəcəsən çiçəklərlə gedim. Və bunları yığarkən istər istəməz unudulmaz xalq şairi Məmməd Arazı həsr etmiş nəzərlərdən biri yadıma düşdü. Məmməd Araz, dağda dumana düşdüm. Duman salamatdır, sən salamat ol. Buruqlar yarıldı, çişlədi göylər. Leysan salamatdır, sən salamat ol. Güneydə qaldırıb kəl buynuzunu, sordum qüzeylərin şüşə buzunu. Çoban qaytarırdı yenə quzunu. Çoban salamatdır, sən salamat ol. Dərdi, dərd eləmək, vallah yamandır. Dur, min köylərini dağı dolandır. Bu yerlər həm atandı, həm dağlandı. Hər yan salamatdır, sən salamat ol. Mən elə bu könül dünyası verilişinə gələndə, dedim ki, qoy gedək, cəmaatımızı təbrik eləyir. Həm hamı salamat olsun, həm də dahi şairimiz Azərbaycan Nizami Gəncəvidən sonra söz sənətinin böyük sərkərdəsini Səməd Vurğun nə yazır? Mən uşaq deyiləm, xeyli yaşım var. Bilirəm söz nədir, məhəbbət nədir. Mənim könül adlı bir sirdaşım var. Könülsüz bir həyat bir viranədir. Biz xalqımızın nümayəndələri bazar günləri bu verilişə, bu ocağın başına toplananda bizim hamımızın bütün diqqətimiz könül dünyasına həsr olunur. Çünki insan əzrindən 100 qandı, 50 qandı, 100 qandı. Kəbə tiksən bir evdir, könül yıxsan 100 qandı. Ay tamaşaçılar, ay uşaqlar, ay qocalar, ay ahıllar, ay insanlar. Bir-birimizin könülə toxunmayaq, bir-birimizi sevək, əziz deyək və yaşadaq, insanın könünü qırmayaq. Təşəkkür edir, qaşlar mənim. Valla təbiət o qədər poeziyanı dilləndirirsiniz. Siz Məmməd Araz dediniz. Bugün çoxdur sizə suallarım, amma Məmməd Araz demişkən, o hansı məclislərin birində idi? Məmməd Araz sizin qolunuzdan yapışdı, dedi, əlim, ayağım işləməsə də, amma düşüncəm işləyir. Məmməd Arazın 50-liyinə, Cabir müəllim, mən gül çiçəkdə əsləsi ilə gəlmişdim, bir nəfər yolda bana dedi ki, özrümün bunda Leningrad, özrümün belə Leningrada bu çiçəyi ilə versən, birliyi urzana gətirərsən. Qucağın tutana dağ çiçəkləri idi, yazın alı güllü vədəsində. Gəldim ona bir şehirdə həsr eləmişdim onun əlliliyinə. Onun qartal baxışına baxanda utandım. 10 il bu şehri ortalığa çarpmadım. 10 ildən sonra onun 60 illiyi rayonda özünün adını Daşkənd Mədəniyyət Sarayında keçirəndə məclisi hörmətli şairimiz Azərbaycanın Şəhriyar dilinin şirinliyini saxlayan Söyrəb Tahir aparırdı. Söyrəb Tahir mənə şəxsən tanıdı, işarə verdi ki, gəl Turbinliyə təbrik elə. Şimdə Məmməd Arazı təbrik elədim, dedim Məmməd müəllim. 50 yaşınızda sizə bir neçə misirə qoşmuşdum, amma utandım, mən hara, sizin qarşınızda söz deyməyə ola. Söhrəb məlum işarə verdi ki, buyur, elə əsr yeridir də, çünki Məmməd Araz bir günəş kimi dağın zirvəsini aşağıdır, səhəti yerində dəyildir. Mən o şeiri dedim, işarə verdi, Məmməd Araz gəldim, onu qucaqladım, təbrik elədim, pıçıltı ilə qulağıma deyir ki, ay qaşlar, bütün əzalarım ölüb, düşüncəm işləyir, o şeiri yaz ver mənə. Mən də yazdım, verdim. Çox arzulayardım ki, 18 yaşındakı almanaqların birinə o şehir salınsın. Çünki mən o şehri mətbuata vermirəm. Şehir yazma çox məsuliyyətli şeydir. Məsələtsə deyim onu buradan. Əlbəttə, buyurun, qaşlar müəllim, yeri var. Nərciz gülün dilindən belə deyilir. Dedin, saralırsan şehli çəməndə. Yubanmışdın, nə günah vardı məndə. Küsmüsən navlıdan, gəlmirsən kəndə. Bu necə ülfətdir, ay Məmməd Araz? Məmməd Araz cavab verir. Alnımda güllərdən çələn gördülər. Nə lilparı, nə də səni gördülər. Ortaya neçə telegram düzdülər. Duydum bir ətirdə sənindir, Nərciz. Açar zambaqlar, aldadar qərənfil, şüşə güllərdir, bunu yəqin bil. Çovğundan, borandan çıxaram hər il. Yolunu gözlərəm, ay Məmməd Araz. Uşaqlıq çağların yamaçda qalmış, bahar tək gəstləşmiş, qış tək qocalmış. Güllərin də gözü qabar bağlarmış, ayrılıq odundan, ay Məmməd Araz. Raketlərin qaşqabağı tökülüb, topun tüfəncin də qədlib gülüb, yurdumun üstünə duman sökülüb, cəhd edirik, ay Azya, ay Nərciz, işləmir dairman suyu savılıb, çiçəkdən düşüb daşı avılıb, çax-çaxıb pəri muzeyə qoyulub, tə yoxdur növbəti, bilməm Məmməd Araz.
Cavandadır çilçəkliyin yuvası. Ovçu tüfəngində ahın alası, sınsə qanadından tərlan balası. Axmaz mı göz yaşın, ay Məmməd Araz? Gel baba xırmanı nəzərdən salıb, vəllərin mürcüsü heşəndə qalıb. Heybədən, çantadan çiyinlə salıb, yelmiyə turşanca, gəl Məmməd Araz. Axırda Məmməd Araz deyir ki, ata ocağından dönən deyiləm, yanar bir yıldızam sönən deyiləm, yüzü haqlamasam, Məmməd deyiləm, əgər görüşünə gəlməsən Nərciz. Nərciz gülü Azərbaycan oğullarının, qızlarının dağlara çıxanda görüşünə gəldiyi təbiətin ecazkar nadir çiçəyidir. Bax, mən bu çiçəyin dilindən Məmməd Araza, Məmməd Arazına cavabını yazmışam. Çox sağ olun, qaşlarım, Allah nəfəsinizi həmişə görürləsin. Ayaz bəy, sizə təşəkkür edirəm bu dolğun şahidə görə. Elə bilirəm ki, çağırmıyorum, siz də mənim kimi düşünürsünüz. Bilirsiniz nə düşünürük? Bərabər düşünürük məncə. Üzünüzün ifadəsindən bunu hiss edirəm. Maşallah olsun, iş rəqəm. Nə olar deyəndə, qoy deyək də. Ömrünün 73-cü baharını yaşayır qaşlar müəllim. Bax, bu qədər emosionallığınızı, maşallah olsun, min kərə deyirəm, enerjinizi nəyə borçlusunuz, bu sağlamlığı nəyə borçlusunuz, qaşlar müəllim? Mən gözümü necə eləyək ki, 100 il yaşayaq? Bax, biz belədir, insanı Allah təala qüdrətindən o qədər güclü yaradıb ki, Nizami Gəncəvi yazır ki, bir qarışqanın ayağındasan, Tanrı qüdrətini görə bilərsən. Qarışqa balaca bir zərrəcik yeri hərəkətdə olur. Bu böyüklükdə varlıqda olan insan niyə süst olsun, niyə tənbəl olsun, niyə yeriməsin, niyə işləməsin, peşəsindən ixtisasından asılı olmayaraq, nə üçün gündə bir iki saat fiziki işlə məşğul olub, özün sağlamlığına diqqət yetirməsin. Mən kənddə doğulmuşam, kənddə böyümüşəm, kənddə də yaşayıram. Yaşad olduqca dünya klasiklərini, Azərbaycan klasiklərini, qıxıma haram qatıb gecənin yarısına qədər oxumuşam. Sevimli şairim İslam Səfərli yazır ki, el özü qoruyar axarlı şeiri, dağlar qüzeh qarın sərində saxlar, bağrıma basmasam hər qarış yeri, torpaq öz sirrini dərində saxlar. Mənim sirrim sorağım, mənim dünyam torpaqlandı. Çünki bizi yaşadan, süfrələrimizi bol bərəkətdə eləyən, dünya xalqları Azərbaycan süfrəsinə həsəd aparır. Bu bizim nənələrimizin, babalarımızın alın tərindən, əl qabarından ortalığa çıxan bir varlıqdır. Həm də biz torpağa bağlıyıq. Bak görsün, böyük dövlətlərin dəstəyi ilə bizim yurdumuzun dilbər yüksəsi işğal olunub uşaqdan böyücə, cavan uşaqların sasına dən düşür. Niyə yurdum? Biz inşallah öz Azərbaycan xalqı öz qüdrətini göstərib, ya öləcəyik, ya qalacaq, ya torpağımızı alacaq. Buna heç kəsin şübhəsi olmasın. Ona görə də insanı torpaqdan ayrı düşəndə onu kədər ələm bürüyür. Gərək insan nə ilə məşğul olsun, bir balaca torpaq sahəsi tapsın. Yoxsa başqa yerdə getsin işləsin ki, orqanizmi daim saf olsun, sağlam olsun. Çox gözəl bir deyimi var, deyir, bağa baxarsan bağ olar, baxmarsan dağ olar. Oradan da torpağın qarası üzağardır o vaxt ki, onunla həmişə ünsiyyətdə olasan. Qaşlar müəllim, bir o zəhmət olmasa daş parçası mənim əlimə verin. Siz də ilhamınızı çağırın, Cabir müəllim. Nə görürsünüz? Mamurdur. Siz heç nə deyməyin, xarş edirəm. Mamurdur. Məmməd Araz yada düşür, vətən mənə. Sevinç xanımla xarş edək. Əxşin bəy, zəhmət olmasa biri yaxınlaşdırın. Vətən mənə, oğul desə nə dərdim, mamur olub qayasında bitərdim. Bir balaca açıqlama istəyək. Niyə Naxçıvandan bu gəlib bizə? Buyurun. Təyyarada, bilirsiniz də, təyyarada çomaqın təhlükəsini yoxlamaq üçün, saxlamaq üçün hər şiddə tərəf ki, verilər. Mən Azərbaycan Avia şirkətinin bütün kollektivini təbrik edirəm. Yurdumuzda salamatçılıq təmin edilir. Başqa ölkələrdə qalma-qal dünyanı götürüb gedir. Deyirlər, qaşlar mənim, bu daşı hara aparırsan? Ax, bu olmaz, cəza verilmir. Dedim, xəbəriniz olsa ki, mən Məmməd Araz dünyasına söhbətə çalışacaq, səcdə elədi, deyirdi, qorb, apar. Dedim, mən xatalı adam deyiləm, qorb, heç bir xatakarıq olmaz. Məmməd Araz siz deyən kimi yazır ki, vətən mənə oğul desə nə dərdim? Mamur olub qayasında bitərdim. İkinci misrasında deyir ki, vətəndaşı olmayanın olmaz özgə vətəndaşı. Səhirə xanım, mən çox maraqlandım. Sən demə, bu misraların arxasında 40 illik bir hikməti mən özüm axtardım, taxtım. Sən demə, Məmməd Arazın başqa fikirdə varmış, başqa hikmətdə varmış ki, vətənin daşı da bitirir. Bax, bu mamurdur, bu şibiyədir, bu yosundur. Bir yaxından o tərəfə tutun, verin mənə bir zəhmət olmasa, elə mən tutum, siz görsün. Mamurdur, şibiyədir, yosundur. Göstərim, bu mamurdur. Bu mamurdur, bax, bunlar şibiyədir, bu daş xınasıdır, bunlar yosundur bu qaralar. Sözümün canımdadır ki... Deməli, daşın xınası da var, bundan istifadə olmamış əvvələr, siz bilirsiniz. Daş xınası haqqında məlumat verdim, verim. Mən də körpəydim, 12 yaşım olardı, oğlanlar qızlar gedirdik, bənövşə yığmağa, çiçək yığmağa, tərcülər yığmağa. Qızlar,
Ağız həlməşi şöyündə bir daş xınasından bir xına hazır ki orada barmaqlarına. Yara, İran xınası nədir bunun yanında? Ha, bu daş xınasından əvvəllər xanımlar. O qədər qırmızı olurdu, kəhliyin ayaqları kimi, Səyyarə xanım. Eşdirsiniz? Kəhliyin ayaqları necə qırmızısa, 3 ayla getmirdi. İndi bunların istehsalı yoxdur, hə? Bunun istehsalı yoxdur, bunu ancaq dağlara gedib daşdan istifadə eləmək lazımdır. Yəni, bu qayada bitən daşdır, mən bunun bir parçasını getmişəm. Həm də... Doğrudan da bax, əlimi sürtürəm, artıq rəngi dəyişir. Bu, yox, bu uzun bir prosesdən ki, ağız suyun həl maşinində horralanır, sonra barmağa qoyulur, bağlanır. Sən demə bizim xəbərimiz yoxsa hörmət tamaşaçılar. Mən təbib deyiləm, loğman deyiləm, mən də sizlərdən biriyəm. Ancaq ədəbi mənbələrə, hikmətli mənbələrə diqqət yetirəm. Sən demə insanın barmaqları necə maşında amortizator, insan ayağında yeriyəndə belə bunu əcəmlik, gücə düşəndə sədəflə barmaq arasında bir tilişə var. O qopur, ona deyirlər qaroğuş, min illər belə adıdır. Bu daş xınasın qoğanda o qaroğuşun axırına çıxır. Sən demə, loğman təbiətimizin başqa qüdrəti varmış. Bunu şair Məhəmməd Araz misrasında nə cür işlədibsə, bunu gərək axtarıb tapasan. Axtarmasan, tapanmazsan. Bax, qaşlar müəllim, mən deyəsən bir dəfə də bu sual vermişdim. Cavid müəllim həmişə məclislərdədir, həmişə səsi nizamlı olmalıdır. Ümumiyyətlə, bax, bu səslə bağlı, səs telləri ilə bağlı. Cavid ümumiyyətlə, mütəmadi olaraq... Yəni, həmişə səsi ilə ünsiyyətdə olan sənət adamlarından gedir insan. Nə tövsiyə eləyirsiniz? Neyinə məlidirlər həmişə o nizamda qalması üçün? Səs telləri ilə bağlı, təbiət hər bir insanı yaradaşan, onun dərdlərinin dərmanı da yaradır. Dəvədabanı. Tamaşaçılar bunu xahiş edən operator qardaşlarını yaxından göstərsinlər. Bu bitkinin Azərbaycanda 4 adı var. Öcəyana, dəvədabanı, unluca, bir də əzmə büzmə. Az bir bitkinin 4 adı var, amma elm adı dəvədabanıdır. Bax, o sarı çiçəklər ki, baxırsınız, tamaşa, hörmət tamaşaçılar, hələ təzə, hələ yer yuxuludur, təzə çıxır. Bunun insanın səs tellərinin sinəsində, boğazında olan araqların götürülməsində misilsiz bunun rolu var. Necə dəmləyib içmək lazım? Bunu adicə, demək, bunun ləçəklərini, bunun çiçəklərini, bunun gövdəsini, bunun kök sistemini Doğruyurlar, adicə andız kökü ilə, bir də iri bağayır parinin. Bax, özümün həyatda başıma çox gəlir. Səsim elə tutub ki, danışa bilməmişəm. 2-3 dəkən içəndən sonra aşımçağı səsim açılıb. Çox böyük möcüzədir. Həm də buna niyə Öcəyənə deyirlər? Bir adda var Öcəyənə adı, mən tamaşaçılara... Bir taqmaca var, deyir, əzildik, büzüldük, bir taxçaya düzüldük. Ay, sağ olun. Biz idik, 32 qız idik, əzildik, büzüldük, bir taxt... Bu körpə uşaqların dişinə, tapbacada, nənələr, babalar, körpə uşaqların... Amma onun Öcəyənə ilə nə əlaqəsi var? Bu deyim nədir? Yəni, bu əzmə, büzmə sözünün mənası ondadır ki, qar təzəcə gedən yerdən nazlanır. Təbiətin ilkin bahar çiçəyidir. Özünü göstərir ki, mən də varam. Əzilir, yəni bunun bir gözəllik əlamətidir. Ondan başqa, burada bunun, mən yarpaqları bu arada tamaşaçılara bir məlumat verim. Bu təzəcə yerdən təzəcə çıxan yarpaqlardır. Bunun üstü yaşıldır. Yaz sazağından üşüyür. Yarpağın altı unlucadır, yerə yapıq olub, bir balaca ilik təbiətli olur. Saqqalı qarmışlar, babalar, ipək nənələr. Təbiətin bu ecazşarlığını göydə tutublar. Yəni, bunun səhəti parlaq olur, üşüyür. Alt tərəfi onun zadı yerə bir qədər havasında təbiət nəsə görür. Yəni, ana qucağı kimin, istiyinə soyğun fərqi. Ona görə də buna Öcəyan adı buradan verilibdir, bax bu bitkinin. Sonra buna, unluca, ona görə unluca deyirlər ki, bu yarpaqlar iriləndə bu çət, arandağa doğğa deyirlər. Çət yerində ayran aş deyirlər. Ora cacıq, baldır, qan, xatın barmağı, bu həmən Unlucanı doğruyurlar, noxudlu zadlı, yaxşı yığırlar şübhələrə, buz kimin, çöldə işləyən babaların işləyən aparlar, ürəkləri dirilir. Sözümün canındadır ki, bunun altı belə versən unlanır, ona görə unlucadır. Ləb böyüyəndə şabbanlaşır olur, dəvənin dabanı kimi, ona görə də bir adda dəvə dabanıdır. Baxın, görün, bir bitkinin möcüzəsində nələr vardır. Ona görə də, bax bu çiçəklər, Yurdumuzun böyük nadir dərman bıçağıdır. Bəli, doğrudan da yaxşılıq deyir, insana bir sənət olsun. Kim yazırdı onu bir baxlar, dünya başdan başa cənnət olsun. O, cənnətimizin bir yönündə sizin bu əməyiniz təşkil edir. Qaşlar müəllim, sizin bu məsləhətləriniz təşkil edir. Cabir müəllim, bizim indi hal-hazırda sözünüzü kəsmədim ki, Qaşlar müəllim, biz davam eləyəcəyik. Valla, sinəmiz doldu, yenə deyirəm, suallarımız da çoxdur. Burada elə bir bitki var ki, o otaqda kondisioneri əvəz eləyə bilər. Amma necə? Bəli, amma bir musiqidən sonra, hə, Cabir müəllim?